Bonjour tout le monde. Hamını salamlayıram. J'espère que vous allez bien. Ümid edirəm ki, yaxşısınız. Si vous n'êtes pas abonné à ma chaîne, əgər kanalıma abunə deyilsinizsə, vous pouvez le faire maintenant. İndi onu edə bilərsiniz. Abonnez-vous à ma chaîne. Kanalıma abunə olun. Si vous préférez mes vidéos, əgər videolarımı xoşlayırsınızsa, mettez des like. Like koyun. Merci d'avance. Önceden teşekkür ederim. Merci tout le monde. Hamıya teşekkür. À la leçon passée, geçen ders, nous avons parlé de la voix passive. Məsul növdən danışdıq. Maintenant, je voudrais vous parler du subjonctif. İndi mən sizə subjonctifdən danışmaq istəyirəm. Qu'est-ce que c'est subjonctif? Subjonctif nədir? Quand on utilise, o nə zaman istifadə olunur? La formation du subjonctif, subjonctifin düzəlməsi, etc. və s. Alors, on commence. Başlayırıq. Subjonctif arzu şəkli deməkdir. Subjonctif a deux formes. Subjonctifin iki forması var. Subjonctif présent, arzu şəklinin indiki zaman forması, subjonctif passé, arzu şəklinin keçmiş zaman forması. La formation du subjonctif présent. Arzu şəklinin indiki zaman formasının düzəlməsi. Pour former le subjonctif présent, on prend le verbe à la troisième personne du pluriel du présent de l'indicatif, on jette la terminaison ENT et le pronom personnel il, puis on ajoute les terminaisons du subjonctif à la fin du verbe. Feilin arzu şəklinin indiki zaman formasını düzəltmək üçün feili indiki zamanda üçüncü şəxsin cəmində götürüb il şəxs sonluğunu və ÖNT şəkilçisini atırıq. Sonra arzu şəklinin şəkilçilərini əlavə edirik. Les terminaisons du subjonctif. Arzu şəklinin şəkilçiləri. Ö, ÖS, Ö, İONS, İÖZ, ÖNT. Ce sont les terminaisons du subjonctif. Bunlar arzu şəklinin şəkilçiləridir. Maintenant, vous voyez le verbe parler. İndi siz parler feilini görürsünüz. Le verbe parler a été conjugué au présent en même temps au subjonctif. Parler feili həm indiki zamanda, həm arzu şəklində təsrif olunub. Premièrement, vous voyez le verbe parler au présent. İlk olaraq siz parler feilini indiki zamanda görürsünüz. Regardons la conjugaison au présent. İndiki zamanda təsrifinə baxırıq. Je parle, mən danışıram. Tu parles, sən danışırsan. Il, elle parle, o danışır. Nous parlons, biz danışırıq. Vous parlez, siz danışırsınız. Il, elle parle, onlar danışırlar. Deuxièmement, vous voyez le verbe parler au subjonctif. İkinci olaraq siz parler feilini arzu şəklində görürsünüz. Alors, on conjugue le verbe parler au subjonctif. Elə isə parler feilini arzu şəklində təsrif edirik. N'oubliez pas une petite nuance. Balaca bir nüansı unutmayın. Au subjonctif, il est important d'utiliser la conjonction que devant le sujet. Arzu şəklində mübtədanın qarşısında que bağlayıcısının işlənməsi vacibdir. La conjonction que bağlayıcısı est traduit comme le mot qoy, gərək, kaş. Arzu şəklində que bağlayıcısı qoy, gərək, kaş sözlərindən biri kimi tərcümə olunur.
Que je parle, gərək mən danışam. Que tu parles, kaş sən danışasan. Qu'il parle, qoy o danışsın. Que nous parlions, gərək biz danışaq. Que vous parliez, qoy siz danışasınız. Qu'il parle, qoy onlar danışsınlar. Soyez attentif, diqqətli olun. Aux premières, deuxième, troisième et dernière personnes, birinci, ikinci, üçüncü və sonuncu şəxsdə les terminaisons du présent et du subjonctif sont ressemblants. İndiki zamanın və arzu şəklinin şəkilçiləri eynidir. Il ne faut pas les confondre. Onları qarışdırmaq olmaz. ES, ENT sont les terminaisons du présent de l'indicatif en même temps du subjonctif. ES, ENT indiki zamanın və arzu şəklinin şəkilçiləridir. Mais, amma, n'oubliez pas que, unutmayın ki, au subjonctif, il faut mettre la conjonction que devant le sujet. Arzu şəklində mübtədanın qarşısına que bağlayıcısı qoymaq lazımdır. Mais au présent de l'indicatif, on n'utilise pas la conjonction que devant le sujet. Amma indiki zamanda mübtədanın qarşısında que bağlayıcısı istifadə edilmir. C'est une petite différence entre le présent de l'indicatif et du subjonctif. Bu, arzu şəkli və indiki zaman arasında balaca bir fərqdir. N'oubliez pas cette petite nuance. Bu balaca nuansı unutmayın. Et maintenant, vous voyez le verbe du deuxième groupe, c'est-à-dire le verbe finir au subjonctif. İndi isə siz ikinci qrup feili, finir feilini arzu şəklində görürsünüz. On conjugue le verbe finir au subjonctif. Finir feilini arzu şəklində təsrif edirik. Que je finisse, gərək mən qurtaram. Que tu finisses, gərək sən qurtarasan. Qu'il finisse, qoy o qurtarsın. Que nous finissions, qoy biz qurtaraq. Que vous finissiez, kaş siz qurtarasınız. Qu'il finisse, kaş onlar qurtarsınlar. Regardez les terminaisons, şəkilçilərə baxın. ES, IONS, IEZ, ENT, ce sont les terminaisons du subjonctif. Bunlar arzu şəklinin şəkilçiləridir. Et on ajoute ces terminaisons sur la suffixe is. Bu şəkilçiləri is sufiksinin üzərinə artırırıq. N'oubliez pas cette nuance. Bu nuansı unutmayın. Et voilà, maintenant vous voyez le verbe de troisième groupe, donc le verbe dire au subjonctif présent. Budur, indi siz üçüncü qrup feili, deməli dir feilini subjonctif présentda təsrifini görürsünüz. On conjugue le verbe dire au subjonctif. Dir feilini, demək feilini arzu şəklində təsrif edirik. Que je dise, kaş mən deyəm. Que tu dises, kaş sən deyəsən. Qu'il dise, qoy o desin. Que nous disions, qoy biz deyək. Que vous disiez, gərək siz deyəsiniz. Qu'ils disent, gərək onlar desinlər. Vous voyez les terminaisons du subjonctif à la fin du verbe dire. Siz dir feilinin sonunda subjonctifin şəkilçilərini görürsünüz. ES, IONS, IEZ, ENT sont les terminaisons du subjonctif. ES, IONS, IEZ,
ENT subjonktifin şəkilçiləridir. On a ajouté cette terminaison sur le radical du verbe. Bu şəkilçilər feilin kökünə artırılıb. Les verbes irréguliers au subjonctif présent. Qaydasız feillər arzu şəklində. Certains verbes sont irréguliers. Bəzi feillər qaydasızdırlar. C'est-à-dire, ils changent du radical au subjonctif. Yəni, arzu şəklində onlar kökdən dəyişirlər. Les verbes irréguliers sont les suivants. Qaydasız feillər aşağıdakılardır. Aller, avoir, être, faire, pouvoir, savoir, vouloir, etc. Maintenant, on regarde la conjugaison de ces verbes au subjonctif. İndi bu feillərin arzu şəklində təsrifinə baxırıq. Aller, getmək. J'aille, tu ailles, il aille, nous allions, vous alliez, ils aillent. Avoir, var olmaq. J'ai, tu es, il est, nous ayons, vous ayez, ils aient. Être, olmaq. Je sois, tu sois, il soit, nous soyons, vous soyez, il soit. Faire, etmək. Je fasse, tu fasses, il fasse, nous fassions, vous fassiez, il fasse. Pouvoir, bacarmaq. Je puisse, tu puisses, il puisse, nous puissions, vous puissiez, il puisse. Savoir, bilmək. Je sache, tu saches, il sache, nous sachions, vous sachiez, il sache. Vouloir, istemək. Je veuille, tu veuilles, il veuille, nous voulions, vous vouliez, il veuille. Certains verbes ont deux radicales au subjonctif. Bəzi feillərin arzu şəklində iki kökü var. On regarde la conjugaison de ces verbes au subjonctif. Bu feillərin arzu şəklində təsrifinə baxırıq. Boire, içmək. Que je boive, que tu boives, qu'il boive. Que nous buvions, que vous buviez, qu'il boive. Devoir, malı, məli. Que je doive, que tu doives, qu'il doive. Mourir, ölmək. Que je meure, que tu meurs, qu'il meure. Que nous mourions, que vous mouriez, qu'il meure. Prendre, götürmək. Que je prenne, que tu prennes, qu'il prenne. Que nous prenions, que vous preniez, qu'il prenne. Recevoir, almaq, qəbul etmək. Que je reçoive,
Que tu reçoives, qu'il reçoive. Que nous recevions, que vous receviez, qu'ils reçoivent. Valoir, değeri, kıymeti olmak. Que je vaille, que tu vailles, qu'il vaille. Que nous valions, que vous valiez, qu'il vaille. Venir, gelmek. Que je vienne, que tu viennes, qu'il vienne. Vouloir, istemek. Que je veuille, que tu veuilles, qu'il veuille. Que nous voulions, que vous vouliez, qu'il veuille. N'oubliez pas que ces verbes ont deux radikal o subjonktif. Unutmayın ki bu fiillerin arzu şəklində iki kökü var. À la forme négative et interrogative des verbes penser, croire, trouver, estimer et être sûr, on s'emploie le subjonctif. Penser, düşünmek, croire, inanmak, trouver, tapmak, estimer, hörmət etmək, être sûr, əmin olmaq feillərinin inkar və sual formasında arzu şəkli istifadə olunur. Mais à la forme affirmative de ces verbes, on utilise présent de l'indicatif ou le futur simple. Amma bu feillərin təsdiq formasında indiki zaman yaxud gələcək zaman istifadə olunur. Faisons la comparaison. Müqayisə edək. On regarde premier exemple. Birinci nümunəyə baxırıq. Je pense que tu sais danser le tango. Mən düşünürəm ki, sən tango rəqsini etməyi bilirsən. Regardez attentivement. Diqqətlə baxın. Nous voyons que le verbe penser est à la forme affirmative. Görürük ki, penser, yəni düşünmək feili təsdiq formasındadır. C'est pourquoi, après le verbe penser, on a utilisé l'autre verbe, c'est-à-dire le verbe savoir, au présent. Buna görə də penser feilindən sonra digər feili, yəni savoir feilini indiki zamanda işlənib. Maintenant, regardons l'autre exemple. İndi digər nümunəyə baxaq. Je ne pense pas que tu saches danser le tango. Mən düşünmürəm ki, sən tango rəqsini etməyi biləsən. Dans cette phrase, le verbe penser est à la forme négative. Bu cümlədə penser feili inkar formadadır. C'est pourquoi l'autre verbe, c'est-à-dire le verbe savoir, est utilisé au subjonctif. Buna görə də digər feil, savoir feili arzu şəklində işlənmişdir. Un autre exemple. Başqa bir nümunə. Je crois qu'il veut apprendre le français. Mən inanıram ki, o fransız dilini öyrənmək istəyir. Regardez le verbe croire. Croire, inanmaq feilinə baxın. Le verbe croire, inanmaq feili, est à la forme affirmative, təsdiq formasındadır. C'est pourquoi, buna görə də, le verbe vouloir, istəmək feili, est au présent de l'indicatif, indiki zamandadır. Maintenant, regardez deuxième exemple. İndi ikinci nümunəyə baxın. Je ne crois pas qu'il veuille apprendre le français. Mən inanmıram ki, o fransız dilini öyrənmək istəsin.
Dans cette phrase, bu cümlədə le verbe croire est à la forme négative. İnkar formadadır. Croire, inanmak fiili inkar formadadır. C'est pourquoi, buna görə də le verbe vouloir, istəmək fiili, est au subjonctif, arzu şəklindədir. Le subjonctif exprime. Subjonctif bildirir. Le souhait, arzu, l'ordre, əmr, l'envie, istək, la doute, şübhə, la joie, sevinç. Le regret, təəssüf, la peur, qorxu, le sentiment, his, la nécessité, zərurət, l'obligation, məcburiyyət, la possibilité, mümkünlük. Maintenant, regardons les exemples. İndi isə nümunələrə baxaq. Je veux que tu sois heureux dans la vie. Mən istəyirəm ki, sən həyatda xoşbəxt olasan. Il désire que sa fille guérisse bientôt. O arzulayır ki, qızı tezliklə sağalsın. La doute, şübhə. J'ai peur qu'il soit en retard. Qorxuram ki, o geciksin. La nécessité, vaciblik. Il faut que tu saches utiliser l'ordinateur. Lazımdır ki, sən kompüter istifadə edəsən və yaxud sənin kompüter istifadə etməyin lazımdır. Le regret, təəssüf. Michel regrette qu'il ait raté le train. Michel qatarı qaçırdığına təəssüf edir. Le mépris, nifrət. Je déteste qu'il m'appelle madame. Məni xanım çağırmasına nifrət edirəm. Sur cette photo, vous voyez les expressions du but. Bu şəkildə siz məqsəd ifadələrini görürsünüz. Vous voyez les conjonctions du but. Siz məqsəd bağlayıcılarını görürsünüz. Le résultat souhaité est possible. Arzu olunmuş nəticə mümkündür. Mais pas certain. On l'exprime au subjonctif. Amma bəzisini arzu şəklində bildiririk. Pour utiliser le subjonctif, arzu şəklini istifadə etmək üçün, il faut qu'il y ait deux sujets différents. İki müxtəlif mübtədanın olması lazımdır. Et on utilisera les conjonctions suivantes və aşağıdakı bağlayıcılardan istifadə edəcəyik. Pour que, afin que, üçün, məqsədi ilə, de crainte que, de peur que, qorxudan, qorxusundan, de sorte que, de façon que, de manière que, belə ki, on utilisera tout simplement que après un verbe à l'impératif. Məstərdə olan feildə, əmr şəklində olan feildən sonra sadəcə que bağlayıcısı istifadə olunacaq. J'ai pris mon parapluie pour qu'il pleuve. Yağış yağacağına görə mən öz çətirimi götürdüm. Je te prête mes clés afin que tu puisses entrer dans la maison. Evə daxil ola bilməyin üçün mən açarlarımı sənə verirəm. Il a pleuré toute la nuit de crainte que son père meure. Atasının öləcəyindən qorxaraq o bütün gecə ağladı. Il n'a rien dit de peur qu'il se trompe. Yanılacağından qorxaraq o heç nə demədi. Après les conjonctions du temps, zaman bağlayıcılarından sonra, on peut utiliser le verbe au subjonctif. Feili arzu şəklində işlətmək olar. Les conjonctions du temps sont suivantes. Zaman bağlayıcıları bunlardır. Avant que, əvvəl, en attendant que, gözləyərək, jusqu'à ce que, qədər, etc. və s.
Maintenant, regardons quelques exemples. İndi isə bir neçə nümunəyə baxaq. Je t'attendrai jusqu'à ce que tu m'aimes. Sən məni sevənə qədər səni gözləyəcəyəm. Rentre vite un peu avant qu'il pleuve. Yağış yağmadan əvvəl, biraz əvvəl evə qayıt. En attendant que, gözləyərkən. Manger quelque chose en attendant que le repas soit prêt. Yemək hazır olana dək, hazır olmasını gözləyənə dək nə isə yeyin. À condition que, o şərtlə ki. Tu peux sortir à condition que tu me dises ton lieu. O şərtlə çıxa bilərsən ki, yerini mənə deyəsən. Après les conjonctions pourvu que, bien que, on s'emploie le verbe au subjonctif. Pourvu que, o şərtlə ki, bien que, baxmayaraq ki, bağlayıcılarından sonra feili arzu şəklində işlədirik. Par exemple, məsələn, vous pouvez aller pourvu que vous me donniez des rapports. Gedə bilərsiniz, o şərtlə ki, mənə xəbərdarlıq edəsiniz, məlumat verəsiniz. Mənə məlumat verməyiniz şərti ilə gedə bilərsiniz. L'autre exemple, digər nümunə, bien qu'il soit tard, gec olmasına baxmayaraq, je veux marcher à pied, piyada gəzmək istəyirəm. On peut rencontrer le subjonctif dans la proposition subordonnée de relatif. Subjonctifə təyin budaq cümləsində də rast gəlmək olar. Par exemple, məsələn, tu es la meilleure femme que je connaisse. Sən mənim tanıdığım ən yaxşı qadınsan. Voilà, notre nouvelle leçon est déjà terminée. Budur artıq, yeni dərsimiz artıq bitdi. Si vous avez aimé cette vidéo, əgər bu videonu sevdinizsə, n'oubliez pas de mettre un like au-dessus de cette vidéo. Bu videonun altında like qoymağı unutmayın. Si vous préférez mes explications, əgər izahlarımı xoşlayırsınızsa, n'hésitez pas de vous abonner à ma chaîne tout de suite. Elə indicə kanalıma abunə olmağı tərəddüd etməyin. Merci d'avance, önceden teşekkür. Pour apprendre le subjonctif, subjonctifi öğrenmek için, j'espère que cette vidéo sera très efficace pour vous. Ümid edirəm ki, bu video sizin üçün çox təsirli olacaq, çox faydalı olacaq. Bon courage à vous, sizə cəsarət arzulayıram, yorulmayasınız. N'oubliez pas que le subjonctif n'est pas un temps. Unutmayın ki, subjonctif zaman değil. Il est un mode. O şəkildir. Et à la fin və sonda, je vous souhaite une excellente journée, une meilleure santé. Mən sizə əla bir gün arzulayıram, möhkəm can sağlığı arzulayıram. Et soignez-vous bien, özünüzə yaxşı baxın və son olaraq bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Müəllimlərin işə qəbulu və attestasiya hazırlıqlarımız hələ də davam edir. Bu hazırlıqlara siz də qoşulmaq istəyirsinizsə, ekranda görülən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Ciao, ciao, à bientôt, à la prochaine fois. Gələn dəfəyə qədər sağ olun.